Əsrin müqaviləsinin imzalanmasının 25-ci il dönümü münasibətilə Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzində seminar keçirilib. Seminarın keçirilməsində əsas məqsəd əsrin müqaviləsinin Azərbaycan üçün açdığı imkanlar və perspektivləri, o cümlədən regional enerji layihələrinin gələcək inkişafını müzakirə etmək olub. Seminarda Azərbaycanda fəaliyyət göstərən diplomatik korpus nümayəndələri, ekspertlər və dövlət rəsmiləri iştirak ediblər. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsi müdürü Hikmət Hacıyev jurnalistlərə açıqlamasında əsrin müqaviləsinin Azərbaycan üçün əhəmiyyətinə toxunub. Ulundur Heydər Əliyevin müəyyən etdiyi neft strategiyası əsasında Azərbaycan Respublikası tərəfindən çox çətin bir geosiyasi dövrdə ölkəmizin üzləşdiyi təhlükələrin və risklərin fonunda beynəlxalq aparıcı şirkətlərlə bu müqavilə imzalandı və Azərbaycan uğurlu bir enerji strategiyasının və enerji diplomatiyasının əsasını qoydu. Uzun illər boyunca Azərbaycan tərəfindən neft istehsalçı ölkəsi olmasına baxmayaraq neft bir çox hallarda Azərbaycan xalqının bilavasitə mənafeyinə xidmət etməmişdi və əsrin müqaviləsinin imzalanması ilə yeni bir neft erası başladı ki və bunun da nəticə itibarilə mənfəətini bilavasitə Azərbaycan Respublikası, Azərbaycan xalqı gördü.